Şamaxı Doppler meteoroloji radarının məlumatına əsasən saat 14 radələrində Respublikanın şərq əraziləri üzərində və həmçinin Xəzər dənizinin sahilə yaxın hissəsində bulud sistemləri izlənilir. Hal-hazırda buludlu hava şəraiti müşahidə edilir. Külək məlumatlarına əsasən qeyd edə bilərik ki, cənub-cənub-qərb küləyi hal-hazırda şimal-qərb-şimal küləyi ilə əvəz olunmuşdur. Müşahidə edilən küləklər mülayim sürətlidir. Prognostik radar təsvirlərinə əsasən qeyd edə bilərik ki, növbəti 2 saat ərzində yarımadanın bəzi yerlərində, həmçinin şərqi Aran rayonlarında yağış yağacağı gözlənilir.